Bakı Nəqliyyat Agentliyində müntəzəm sərnişin daşıma fəaliyyəti göstərən sahibkarlarla görüş keçirilib. Görüşdə dizel yanacağının qiymətinin tənzimlənməsi, son 5 ildə sərnişin daşıma sahəsində görülən işlər və nəzərdə tutulan məsələlər müzakirə olunub. Ölkə başçısının tapşırığına uyğun olaraq son 5 ildə vətəndaşlara rahat və təhlükəsiz sərnişin daşıma xidmətinin göstərilməsi üçün ardıcıl və məqsədyönlü tədbirlər görülüb. Müasir və komfortlu avtobuslar gətirilməklə avtobus parkının 40% yenilənib. Görüşdə dizel yanacağının qiymət artımı ilə bağlı məsələlərə də toxunulub. Bakı Nəqliyyat Agentliyinin mətbuat katibi Mayıs Ağayev Reala verdiyi müsahibəsində bildirib ki, bununla əlaqədar daşıyıcılara müəyyən dəstək tədbirləri nəzərdə tutulub. Və qeyd etmək istəyirəm ki, hazırda İqtisadiyyat Nazirliyi ilə birgə Bakı Nəqliyyat Agentliyinin mütəxəssisləri dövlət dəstəyi ilə bağlı müəyyən hesablamalar, müəyyən təhlillər aparırlar və bir məqamı burada xüsusilə vurğulamaq istərdim ki, bu dövlət dəstəyinin göstərilməsi həm dövlətin bu sahədə çalışan sahibkarlara, həm də gündəlik ictimai nəqliyyatdan istifadə edən vətəndaşlarımıza, xüsusilə həssas qrupa və onun mənafeyinə verdiyi önəmin bariz nümunəsidir. Və eyni zamanda daşıyıcılara süni qiymət artımına yol verilməməsindən bağlı da ciddi xəbərdarlıq olmuşdur. Bəzi daşıyıcılar müəyyən qüvvələrin dəstəyi ilə avtobusların yenilənməsi, eləcə də Bakı-Karta keçid prosesini gecikdirmək məqsədi ilə süni narazılıqlar və problemlər yaradırlar. Bildirilib ki, bu kimi cəhətlər uğursuzdur və bunu edənlərə qarşı ciddi tədbirlər görüləcək. Bakı Nəqliyyat Agentliyinin mətbuat katibi Mayıs Ağayev bildirdi ki, gündəlik olaraq avtobusların qarajlardan çıxışına nəzarətin gücləndirilməsi, reys qabağı texniki və tibbi müayinə ilə bağlı monitorinqlərin aparılmasına dair tapşırıqlar da verilib. Müzakirə olunan məsələlərin yekunu olaraq İdarə Heyət sədri tərəfindən müəyyən tapşırıqlar verilmişdir və bu tapşırıqlar çərçivəsində qeyd etmək istəyirəm ki, gündəlik olaraq bütün istehsalat bazaları üzrə, yəni qarajlar üzrə avtobusların hər gün səhər xəttə çıxışları nəzarətə götürüləcək, yoxlanılacaq. Eyni zamanda gündəlik olaraq avtobusların reys qabağı texniki müayinəsi, eləcə də o avtobusları idarə edən sürücülərin reys qabağı tibbi müayinədən keçirilməsi ilə bağlı monitorinq tədbirləri həyata keçiriləcək və qeyd etmək istəyirəm ki, bundan əvvəl də bu cür tədbirlər tərəfimizdən həyata keçirilmişdir və həm reys qabağı tibbi müayinələr, həm reys qabağı texniki müayinələrdə boşluqlara yol verən daşıyıcılarla bağlı da ötən müddət ərzində müvafiq tədbirlər görülmüşdür. Qeyd edək ki, əhalinin xüsusilə həyat əhəmiyyətli sahələrdə çalışanların ictimai nəqliyyat tələbatını qarşılamaq üçün müntəzəm və ekspres xətlər üzrə avtobusların fasiləsiz fəaliyyəti təmin olunub. Davamlı əks epidemik tədbirlər sayəsində sürücülər, dispetçerlər və qarajlarda çalışan texniki personal arasında kütləvi yoluxma halları müşahidə olunmayıb.